Dəli Tahir deyirlər, Dəli Tahir. O gün konsert verirdi. Şəkili? Şəkili o. Yo, o Tüfü Tahir idi şəkili. Yox, Dəli Tahir. Yox, onu demirəm, onu demirəm. Biri var. Dəli Tahir hə, oynayır gəlsin. Hə, bu gün bütün gündəmdədir. Uje konsertini təşkil edirlər. Hacı Qabulda konsert verirdi. Ana oxuyurdu, hə. Yəni sosial şəbəkə belədir də. Yəni dəli yığıncağıdır. Niyə? O günləri bizim Hə, Amilin verilişinə gəlib. Dəli yığın. Qoy belə deyim də. Dəli Tahir orada konsert verirsə, Şənayla Mirağa gəlib. O gün bizim sosial Şənayla Mirağa. Mirağa! Mirağa deyir, mən səni sevirəm. Bu günləri Mirağanı çağırırlar, reklamlara çəkilir. Gül, yəni Bəs mən- dükanına. Axırına qulaq asma. Nə deyirəm, bir gün TikTok'dur deyirsiniz, nə bilim, sosial şəbəkə deyirsiniz. Orada Dəli Tahir Hacı Qabulda yolun qırağında restoranın adı nədir? Qədirqumda konsert verdi. Ağıllı başlı adam yığmışdı. Yəni budur da sosial şəbəkə. Yəni Tahir konsert verir. Bir özü bir dana bilir. Bir dənə də bir anam düşüb yadıma. Ondan diri bəlkə bir 200-300 nəfər adam vardı konsertində. Vallahi heç biz versək 200 nəfər gəlməyəcək. Vallahi. Dəli Tahir səndə yox olur. Yəni sosial şəbəkə budur. Dəli Tahir sonra mı konsert verir.